Hörmətli dostlar, hörmətli tamaşaçılar, jurnal təşəbbüslərinin təşviqi İctimai Birliyi Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə hasilat sənayesində şəffaflığın artırılmasında sosial medianın rolu layihəsi çərçivəsində teledebatını keçirir. Teledebatımızın qonaqları sahibkarlığa və bazar iqtisadiyyatının inkişafına yardım fondunun rəhbəri Sabit Bağırov və İqtisad Şəbəbçiləri Yardım İctimai Birliyinin sədri Azər Mehdiyevdir. Hər ikiniz xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Bilirsiniz ki, Azərbaycan 2003-cü ildə səhv etməmsə Beynəlxalq Şəffaflıq Təşəbbüsünə üzv olub. Bu üzvlük çərçivəsində Azərbaycan deməli ilk hesabat verən ölkələrdən biridir. 2016-cı ildə Azərbaycan hökuməti bu beynəlxalq şəffaflıq təşəbbüsündəki fəaliyyətini dayandırır və 2017-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə hasilat sənayesində şəffaflıq komissiyası yaradılıb. Hazırda bu komissiya fəaliyyət göstərir. Ümumiyyətlə, hasilat sənayesində şəffaflıq prosesində vətəndaş cəmiyyətinin rolu məsələsi də həmişə aktual olaraq qalıb. Bugünkü görüşümüzdə də, bugünkü debatımızda da məhz vətəndaş cəmiyyətinin bu proseslərdə rolu, eyni zamanda ümumiyyətlə, hasilat sənayesinin Azərbaycan üçün önəmi məsələlərə toxunacaq. İlk sualı mənim Sabit müəllimədir. Sabit müəllim, mədən sənayesində şəffaflıq təşəbbüsü hansı zərurətdə yaranır? Mədən sənayesində şəffaflıq təşəbbüsü beynəlxalq bir hərəkət olaraq, öncə siz qeyd etdiniz, 2003-cü ildə yaradılıb, amma onun əsası 2002-ci ildə qoyulub. Əsası deyiləndə ilk çağırışlar olub. 2002-ci ildə əvvəlcə yay aylarında ödədiyini açıqla çağırış olub. Bu açıq cəmiyyət institutu tərəfinin rəhbəri bu çağırışla çıxış edib Londonda mətbuat konferansında cənab Soros, George Soros. Daha sonra sentyabr ayında, 2002-ci ilin sentyabr ayında, demək, Johannesburgda summit keçirilərək, demək, bu məsələlərə də toxunulub. Konkret olaraq Tony Blair'in məruzəsi orada səsləndirilib və həmin məruzədə ödədiyini açıqla çağırışı, qazandığını açıqla çağırışı ilə demək, eyni zamanda səsləndirilib. Yəni, əgər birinci çağırış şirkətlərə idisə, ki, bu və ya digər ölkədə fəaliyyət göstərirsinizsə, həmin ölkə hökumətinə, həmin ölkə büdcəsinə, ödədiklərinizi aşkarlayın ki, yerli cəmaat bunu bilsin. İkinci çağırış daha geniş şəkildə. O, eyni zamanda həm şirkətlərə çağırış idi ki, ödədiklərinizi açıqlayın və eyni zamanda hökumətlərə çağırış idi ki, siz də qazandığınızı aşkarlayın. Bu, 2002-ci ildə olan hadisələrdir. Daha sonra 2003-cü ildə Londonda keçirilən konfransda, iyun ayında, çox geniş tərkibdə, yəni şirkətlərin iştirakı ilə bir sıra hökumət nümayəndələrinin, o cümlədən Azərbaycan nümayəndə heyəti də iştirak edirdi. Həmin London konferansında demək, əsas orada prinsiplər müzakirə olundu. Mədən sənayesində şəffaflıq təşəbbüsünün qəbul edildi və bundan sonra da sanki bir start verildi təşəbbüsə və İlk dörd dövlət müəyyənləşdirildi ki, bunlar pilot ölkəsi olaraq ilk növbədə tədbiqə başlayacaqlar. Bunlardan biri də Azərbaycan idi o zaman. Azərbaycan nümayəndə heyətinin rəhbəri o zaman cənab İlham Əliyev idi. O zaman o SOCAR-ın vitse prezidenti vəzifəsində işləyirdi. Amma ona səlahiyyət verilmişdi və o da hökumətin adından Azərbaycanın bu təşəbbüsə qoşulmasını bəyan etdi orada və pilot ölkə kimi seçilməsinə də razılığını bildirmişdi. Sonra isə artıq neçə ildir
keçib üzərindən, siz qeyd etdiyiniz kimi 17-ci ilə qədər Azərbaycan bu təşəbbüsün fəal üzvü idi, mükafatlar qazanıb bu sahə, ən deyək ki, çox sayda hesabatlar dərc edən ölkə idi və əgər biz məqsədinə qayıtsaq, sualımızda deyəsən belə də bir qeyd var idi, yəni məqsəd nədən ibarətdir ki, yerli cəmaat, yəni bu və ya digər ölkədə əgər təbii ehtiyatlar, neft, qaz, qızıl, gümüş, brilliant və s. almaz hasil edilirsə, əldə olunan gəlirlər hər kəs üçün, vətəndaşlar üçün, hər bir vətəndaş üçün məlum olsun. Hər bir vətəndaşın bu barədə məlumatları əldə etmək imkanı olsun. Məqsəd bundan ibarətdir. Və beləliklə də əgər vətəndaşlar bilərlərsə ki, qazancılar nə qədərdir, bu qazancıların necə xərclənməsinə də müəyyən bir maraq oyanar. Bax, əsas məqsədlər bundan ibarət idi. Təşəbbüs hal-hazırda davam edir, 51 ölkə iştirakçısı var. Təəssüf ki, Azərbaycan bu ölkələr sırasından çıxıb. Ancaq heç də istisna edilmir ki, yaxın gələcəkdə ola bilsin, bəlkə yaxın illərdə Azərbaycan yenidən bu təşəbbüsə qayıtdı. Çünki bu təşəbbüsün şəffaflıq tələbləri Azərbaycan hökuməti tərəfindən sanki davam etdirilir. Hökumət komissiyası yaradıldı təşəbbüsdən çıxmaqla yanaşı və Azərbaycan yəni hesabatların hazırlanmasını davam edir. Bu sonuncu hesabat elə burada masamızın üstündədir. 16-cı il üzrə hesabatdır. Yəni bir il keçdikdən sonra hesabat hazırlanır. 17-ci ildə bu hazırlanıb, təqdim olunub, aşkarlanıb, yəni müvafiq web səhifələrdə yerləşdirilib və çox əhatəli bir sənəddir. Çox səhvəli və burada bir çox məsələlər öz əksini tapır. Gəlirlərə dair, neft sənayesinə, qızıl sənayesinə və s. Məlumatlar burada öz əksini tapmışdır ki, hər bir vətəndaş üçün demək, maraqlıdır. Azər bəy, bu 2016-cı ilin hesabatı barədə istəyərdim sizə fikirlərinizi bildirərdim. Bu hesabat əvvəlki hesabatların nə ilə fərqlənir? Ümumiyyətlə, bu hesabatlar bu hasilat sənayesində proseslər tam əhatə edir mi? Ümumiyyətlə, onun daha da təkmilləşməsi və ehtiyac var mı? Hansı təklifləriniz var bununla bağlı? Əvvəl onu qeyd edeyim ki, bayaqları dediyiniz bir məsələn, bir texniki düzəliş verim. Azərbaycan bu prosesi 2016-da yox, 2017-ci ilin fevralında tərk elədi. Bəli, yəni 16 deyil, 17-ci ilin fevralı. Yəni proses düzdür, biraz uzandı. Yəni bilirsiniz, Azərbaycan statusunun aşağı indirilməsindən bağlı. Məsələn, ondan ibarətdir ki, Azərbaycan vətəndaş cəmiyyətinin durumu ilə bağlı bu prosesi tərk elədi. Vətəndaş cəmiyyəti də, belə deyək ki, vətəndaş cəmiyyətinin durumu və vətəndaş cəmiyyətinin bu prosesdə iştirakı beynəlxalq təşəbbüsün əsas elementlərindən biridir. Çünki bu, üç tərəfli bir proses olaraq ortaya atılıb və burada düzdür, bayaqları sadəcə çox yaxşı qeyd elədi. Bir tərəfdən şirkətlər verdiyini açıqlamadılar, hökumətə ödədiyini açıqlamadılar, hökumətlər şirkətlərdən aldığını açıqlamadılar. Lakin bu iki tərəfli açıqlama prosesində bir də vətəndaş cəmiyyəti var. Vətəndaş cəmiyyətində bu prosesdə sanki o, belə deyək, o vəkil rolunu deyək, bu prosesin nə qədər doğru olduğunu təsdiqləyən bir qurum kimi burada iştirak edir, yəni müstəvi kimi iştirak edir. Azərbaycan prosesi tərk edəsə də, əslində, bayaqları siz də qeyd elədiyiniz kimi, Salman da qeyd elədiyi kimi, ilkin dövrdən Azərbaycan bu prosesin üzvü olub. Yəni, məhz o proses elan olunan ilk müraciət edənlərdən, ilk üzv olanlardan, ilk hesabat verən ölkələrdən olub və hətta 2009-cu ildə ilk o ümumiyyətlə bu şəffaflıq prosesinin necə getdiyini ölkədə monitorinqdən keçirilib təsdiqlənməni almış ilk ölkədə Azərbaycan olmuşdu. O baxımdan Azərbaycan bunu tərk eləsə də, bunu tərk eləyəndən dərhal sonra bilirik ki, prezidentimiz sərəncamı oldu, milli
belə deyək, xasilasyonalistlə şəffaflı komissiyası yaradıldı. Həmin komissiyaya verilən həmin sərəncamda bu işin hansı prinsiplər üzərində qurulmalı olması, o prinsiplər elə beynəlxalq şəffaflı təşəbbüsün prinsipləri tamamilə orada öz əks tapmışdı. Eyni ilə göstərişlər də verilmişdi ki, həmin komissiyaya ki, bu proses davam etdirilsin, hesabatlar hazırlansın, hesabatlarda beynəlxalq standartlar nəzərə alınsın və bu prosesdə vətəndaş cəmiyyətinin iştirakı təmin edilsin. Düzdür, hələ ki, bu günə kimi vətəndaş cəmiyyətinin bu prosesdə iştirakçılarının dəqiq statusu bəlli deyil. Ancaq bu gün də o prosesdə vətəndaş cəmiyyəti iştirak edir. Yəni, əvvəlki illərin hesabatları, məsələn, bilirik ki, bu MHT standartı 2013-cü ildə təsdiq olundu və ondan sonra 2013-cü ilin hesabatı bu standart əsasında hazırlanır. Ondan sonra 2015-ci ildə MHT standartında bəzi dəyişikliklər oldu və son standartın versiyası, tələblərcilər 2015-ci il versiyasıdır. Və Azərbaycanda da 2015-ci il hesabat həmin o versiyası standart əsasında hazırlanmışdı. 2016-cı ilin standart hesabatı Azərbaycan, yəni belə deyək, artıq beynəlxalq təşəbbüs olmayaraq deyil, milli təşəbbüs olaraq buraxmış bu hesabat əslində tamamilə həmin beynəlxalq standartın tələblərinə uyğun hazırlanıb. Yəni, burada məzmun baxımından ciddi bir dəyişiklik biz görmürük. Hətta orada Azərbaycan çıxana kimi üzərində, belə deyək də, məsələn, üzərində götürdüyü elementlər var idi. Söhbət benefisiar sahibinin açılmasının yol xəritəsinin hazırlanmasından gedir. Azərbaycan onu eləmişdi, o yol xəritəsini açıqlamışdı, o istiqamətdə işlər gedirdi. Və bu hesabat da əslində həmin o beynəlxalq standartının tələblərinə uyğun, orada hansı tələblər qoyulubsa, bu tələblər uyğun hazırlanıb. Yəni, burada Azərbaycanda hasilat sənayesində 2016-cı il ərzində baş verən bütün proseslər, yeni layihələr imzalanıb, hansı şirkətlər cəlb olunub, ölkədə fəaliyyət göstərən bütün şirkətlər, sazişlər, həmin sazişlərin tərəfdaşları, həmin sazişlər çərçivəsində əldə olunan gəlirlər, həmin gəlirlərin hökumətlə, hökumətə verilən hissəsi haqqında detallı məlumatlar var. Sazişlər çərçivəsində hökumətin payik mənfəət kimi çatdığı neft və yaxud təbii qaz və yaxud səmt qazı hökumət təhvil verilən və yaxud dəyər formasında ödənişlər, bütün bu ödənişlər burada öz əksini tapıb. Eyni ilə həmin proses olduğu kimi yenə şirkətlər bununla bağlı auditor şirkətinə inzibatçıya məlumatlar verdilər. Hökumət də verir və bunlar tutuşdurulur. Tutuşdurmanın nəticələri burada var. Biz hər bir şirkət üzrə həmin hesabatların, həmin o format, formalara verilən cavabları biz burada tanış ola bilirik. Əldə olunan, belə deyək ki, hasilat sənayesinin ölkə iqtisadiyyatına tövhəsi, ona bağlı məlumatlar var. Hüquqi rejim haqqında, fiskal rejim haqqında məlumatlar var. Yəni, əslində, əvvəlki hesabatlarda olan bütün məlumatlar burada öz əksini tapır. Və eyni ilə, əvvəlki hesabatlarda olduğu kimi, məsələn, bilirik ki, əvvəlki hesabatlara MHT, QT koalisiyası rəy verirdi. Bu hesabata da vətəndaş cəmiyyət tərəfindən rəylər verilib. Yəni, bunun biri müstəqil ekspertlər tərəfindən verilib. Yəni, 3 nəfər müstəqil ekspert özləri rəy hazırlığı verirlər. Bir də açıq hökumət tərəfdaşlığı platforması var, vətəndaş cəmiyyət platforması. O platforma adından buna rəy verilib. Həmin rəylər də bu hesabatın sonunda yerləşdirilir və bu hesabat haqqında, onun məzmunu haqqında vətəndaş cəmiyyət mövqeyi orada öz əksini tapıb ki, hansı məsələlər təkmilləşdirilməlidir, hansı istiqamətdə işlər davam etdirilməlidir. Təbii ki, vətəndaş cəmiyyət hər zaman bu prosesi alqışlayıb, yəni bu cür hesab standartı, bu hesabatın verilməsini alqışlayıb və növbəti mərhələlərdə də o hesabatdakı olan bəzi küsurların xüsusilə söhbət dövlət neft şirkətinə, yəni milli hasilat şirkətlərlə bağlı məlumatların genişləndirilməsindən söhbət məsələn, müqavilələrin açıqlanması sayəsində daha irəliyə getməkdən söhbət ölkəyə cəlb olunan, ölkədə hasilat sənayesində cəlb olunan şirkətlərin cəlb edilməsi prinsiplərinə aydınlıq gətirilməsindən tutmuş neft şirkətinin kvazifiskal xərclərinə kimi ən müxtəlif istiqamətlərdə olan qeydlərdən gedir. Və onu da qeyd edək ki, həmin o rəylərdə olan iradlar hökumət komissiyasının iclasında səsləndirilib və indi hansınasa cavab vermək mümkün olubsa, yəni bütün halda müzakirə olunub və orada da komissiya qərarı alınıb ki, burada o deyilən iradların hansı gələcək dövrlərdə düzəldilməsi mümkündürsə, onlar mütləq növbəti hesabatlarda nəzərə alınsın. Sabit bəy, Azərbaycan təşəbbüsdən çıxanda belə fikirlər, proqnozlar səsləndirilirdi ki, bu Azərbaycana
həm müəyyən etkilərə başa gələcək. Məsəl üçün, investisiya mühitinə mənfi təsir göstərəcək, yeni beynəlxalq maliyyə qurumları Azərbaycana daha az maraq göstərəcək və s. Necə hesab etsin? Ümumiyyətlə, bu ötən bir il ərzində sizin müşahidəniz nə göstərir? Azərbaycana bu deyilən proqnozlar özünü doğrultdumu, yoxsa hələ hər şey əvvəlki qayda ilə gedir? Demək olar ki, əsasən hər şey həmin qaydada gedir. Yəni, əlbəttə, təşəbbüsü tərk etmək yaxşı hal deyil. Azərbaycanın imicinə mən deməzdim ki, müsbət təsir edib, əksinə yəqin biz itirmişik müəyyən dərəcədə. Amma investisiyaların cəlb edilməsi məsələsində söhbət, yəni Cənub qaz koridorundan gedir. Yəni, orada lazım olan vəsaitlər əldə edilib. Yəni, bunu biz bir fakt kimi götürsək, deyə bilərik ki, əgər beynəlxalq deyək ki, qüvvələrin Azərbaycan təbii sərvətlərinə marağı qalırsa, onda demək, çıxıb-çıxmamağı o dərəcədə də təsir etmir. Amma burada bir məsələ var, Sadın Hanım. Gəlin razılaşaq ki, təbii ki, Azərbaycanda neft-qaz layihələri bu yalnız iqtisadi məsələ deyil. Bu, geosiyasi məsələdir və bugün demək ki, Azərbaycanın məsələn TANAP-TAP layihəsinə yalnız Azərbaycanın marağı var. Bu, doğru olmazdı. Bu, həm də gəlm üçün maraqlı olan bir layihədir. Və təbii ki, şəxsən mən hələ bu proseslərin gedişində də qətiyyəm, əmin edeyim ki, Azərbaycan hətta bu prosesdən çıxsa və ya çıxarılsa belə, TANAP layihəsinin maliyyələşdirilməsi və ya o layihənin həyata keçirilməsində problem gözlənilmir. Ancaq ikinci bir tərəf var. Bu təşəbbüs, ümumiyyətlə bu şəffaflıq təşəbbüsü yalnız hasilat sənayesinə xidmət edən təşəbbüs deyil. İlk başdan bu hasilat sənayesini əhatə edir. Söhbət, hasilat sənayesini deyəndə söhbət, ölkənin ən çox gəlirlərə malik olan sahəsində şəffaflıqdan gelir. Və hökumət bu şəffaflıqda nə qədər maraqlı olmasından gelir. Elə deyilmi? İndi ikinci bir tərəf. Şəffaflığın çox mühüm bir elementi. Bütün bu şəffaflıq, hesabatlıq proseslərinin müstəvisinin arxasında dayanan ən vacib element vətəndaş cəmiyyətidir. Əgər biz bu şəffaflıq, hesabatlığın təmin edilməsindən yanaşı, bundan vətəndaş cəmiyyətinin aktiv istifadə etməsini, vətəndaş cəmiyyəti üçün belə deyək, fəaliyyət meydanı kifayətlə olmazsa, onda bu hesabatların o qədər istifadə olunma imkanları məhdudlaşır. Və burada növbəti element ortaya çıxır. Azərbaycan bu cür təşəbbüsdən çıxması neft sektorunda olmasa da, digər sektorlar xarici investisiya cəlb olunmasına təsir edirmi? Birbaşa edir. Təsəvvür edin ki, bununla yanaşı müxtəlif beynəlxalq indekslər var. O cümlədən korrupsiyaya həssaslıq indeksi və yaxud açıq büdcəyə indeksi, digər bu cür indekslər, elə beynəlxalq indekslər var ki, bütün bu indekslər ölkənin imicini formalaşdırmaq üçündür. Azərbaycan 2016-cı ilin dekabrında ölkə iqtisadiyyatının inkişaf perspektivləri ilə bağlı 11 strateji yol xəritəsi təsdiq elədi. Və onlardan ən vacibi, birinci sənəd olan, ən vacibi o, hamısı vacibdir. Daha ümumi xarakterdə yaşayan birinci sənəd Azərbaycan iqtisadiyyatının perspektiv, inkişaf strateji yol xəritəsində, inkişaf perspektivləri bir strateji yol xəritəsində hədəf kimi qoyulub, qoyulub ki, 2020-ci ilə qədər qeyri neft sektoruna xarici investisiya cəlb olunması artırılmalıdır. Və orada xarici investisiya həcminin qeyri neft sektorunda 4% qədər artırılması nəzərdə tutulur. Bu hədəf xarici investisiya cəlb olunması üçün qeyri neft sektoru nədən asılıdır? Ölkənin hesabatlıq, şəffaflıq imicindən. Bax, bu baxımdan Azərbaycanın bu prosesdən kənarda qalması və bunun dalınca, özünü bilir, bu yeganə proses deyil, bundan yanaşı açıq hökumət tərəfdaşlığı təşəbbüsü var. O təşəbbüsdə də Azərbaycan taliyi qeyri müəyyən olaraq qalır və bugün Azərbaycan orada da elə çıxarılacaqmı, çıxacaqmı və s. suallar altındadır. Yəni, bu prosesdən də kənarlaşması artıq qeyri neft sektoru üzrə, yəni Azərbaycanın imicinə təsir göstərən bir məsələdir ki, bu ölkədə neftdən kənar sahələrə xarici investor maraqlı olacaqmı? Sadə Məmək, siz bu yeni yaranan bir ideya haqqında benefisiar sahibli hüququ, yəni Azərbaycan üçün hər halda bu yeni bir məsələdir. Bu barədə danışacağıq. Bu benefisiar sahibli hüququnu özündə nəyə ehtiva edir? Məqsəd nədir burada? Benefisiar sahiblik məsələsi
bəyək Azər müəllim qeyd etdiyi MHT, yəni mədən sənayesində şəffaflıq təşəbbüsünün standartında artıq qeyd edilir. Orada 2.5 bəndi var, həmin bənd benefisiar sahibliyə həsr edilir və orada benefisiarların anlayışı da verilir. Belə sadə dildə desək, benefisiar o adam və ya o şəxslərə deyilir ki, müəyyən şirkətin son fayda alanlarıdır. Yəni, şirkətin, belə deyək də, sahibləridir. Qismən, ya tam şəkildə. Ola bilsin ki, şirkətin, deyək ki, səhmlərinin 60%-ına malikdirlər, 100%, amma 100% da ola bilər. Bax, həmin adamlar şirkəti demək sahibi sayıla bilən, şirkətə nəzarət edən adamlar benefisiar deyilir. O benefisiarlar da bir çox hallarda görürsən ki, aşkarlanmır. Böyük şirkətlər, transmilli şirkətlərin benefisiarları açıqdır. Nəyə görə? Çünki həmin şirkətlər birjalarda demək iştirakçıdır. Onlar birjaya qəbul edildikdə mütləq yerə açıqlasınlar böyük səhmdarlarına. İndi elə birja var ki, 5%-dən yuxarı, misal üçün Amerikada elələri var ki, biraz daha çox səhmlərə malik olan şirkətin açıqlamasını tələb edir. Yəni, bu açıqlamalar mühüm bir şeydir və ona görə də MHT standartında bu xüsusi qeydlər var. Və həmin qeydlərə əsasən MHT iştirakçısı olan, bayaq mən qeyd etdim də, 51 ölkə var. Onların hamısı 2 il bundan qabaq idarə heyəti tərəfindən, hətta standartda da qeyd olunur. Qərara əsasən, demək, bütün şirkətlər hazırlaşmalıdır, yol xəritələri hazırlanmalıdır. Və bugünə situasiya ondan ibarətdir ki, 51 ölkədən 50-si artıq benefisiarların açıqlanmasına dair xüsusi yol xəritələri qəbul edib, təsdiq edib və hazırlıq işləri aparılır. Bəzi ölkələrdə isə artıq benefisiarlar aşkarlanır. Misal üçün, Ukraynanı götürsək biz, Ukraynada istənilən şirkətlərin 70%-i bugünə onların benefisiarları açıqdır. Yəni, xüsusi bir web səhifə var, reyestr var, açıq reyestr. Siz ora daxil olub, bu və ya digər şirkətin adını qeyd edərək, həmin şirkət kimə məxsus olduğu oradan açıq göstərilir. Yəni, bu istər, deyək ki, enerji şirkəti olsun, istər restoran olsun, istər mehmanxana olsun, istənilən şirkət sahibi oradan açıq aydın görünür. Digər ölkələrdə də bu istiqamətlərdə addımlar atılır. Buna nail olmaq üçün Azərbaycanda da müəyyən addımlar atılır. Yəni, hələ Azərbaycan bu təşəbbüsün üzvü olduğu vaxtda, 2016-cı ilin sonlarında belə bir yol xəritəsi qəbul edilmişdi. Çox tərəfli qrup onu təsdiqləmişdi. Və hal-hazırda Hökumət Komissiyası Asiya Bankı ilə bir razılığa əsasən Asiya Bankı xüsusi bir layihəni maliyyələşdirir ki, həmin layihə çərçivəsində demək, Azərbaycanın yol xəritəsi üzrə müəyyən işlər demək, həyata keçirilməlidir. Və burada ilk addımlar təbii ki, qanunvericiliyin dəyişməsindən başlanmalıdır. Çünki Azərbaycanda bugün şirkətlərin benefisiarlarının rəsmi açıqlanması yasaqdır. Hansı qanundan? Hüquqi şəxslərin reyestri, dövlət reyestri haqqında qanun var. Həmin qanunun müvafiq maddəsində göstərilir ki, sahiblər və onlara məxsus olan paylar açıqlanmamalıdır rəsmi qəzetlərdə və açıqlanmır. Bu 2012-ci ildə qəbul edilmiş demək düzəlişdir.
həmin qanuna və o qanuna əsasən demək Azərbaycanda hələ ki bu mümkün deyil. Amma bu kommersiya sirri də sayıla bilməz, çünki kommersiya sirri haqqında qanunda belə bir şey yoxdur. Yəni kommersiya sirri deyil. Amma və bu da ona gətirib çıxarır ki, həmin məlumatlar deyək ki, siz jurnalistlərdə hardansa əldə etmişsinizsə ki, filan şirkətin deyək ki, 30% payına filan kəs malikdir və əminsiniz ki, bu dəqiqdir informasiya. Bu informasiyanı siz dərc etsəniz, bu cinayət tərkibi daşımır Azərbaycan qanunvericiliyinə əsasən. Amma gərək dəqiq olsun da məlumat. Çünki kommersiya sirri deyil, sayılmır kommersiya sirri. İndi Azərbaycan da, ölkəmiz də yəqin ki, bu proseslərdən qıraqda qala bilməz. Bugün dünya bu istiqamətdə gedir. İnkişaf bu istiqamətdə. Yəni, ölkələr, bayaq qeyd etdiyim o 50 ölkə, misal üçün, bu 50 ölkədən artıq bir sıra ölkələrdə müvafiq qanunlara dəyişikliklər edilib. Elə bizim yaxın qonşuları götürək. Qazaxıstandır. Yerin təki haqqında qanuna dəyişiklik edərək benefisiarların açıqlanmasını mədən sənayesində mütləq edib. Yəni, mütləq açıqlanmalı benefisiarlar. Digər ölkələrin də adları çəkilə bilər ki, o artıq bu proses gedir qanunvericiliyə dəyişikliklər edir. Bəzi ölkələrdə yerin təkinə yox, müəssisələr haqqında qanuna. Bəzilərində görürsən ki, indi mən müxtəlif ölkələrdə situasiya fərqlidir. Amma bu qanunvericilik dəyişikliyi əsas aspektdir bu prosesin. Azərbaycan, mən yenə də təkrar edirəm, dünya bu istiqamətdə gedir. Baxın, Avropa Birliyinin bugünə iki xüsusi direktivi var, yəni qanunu var, qanun normativ aktı var. Bu direktivlərə əsasən, demək, Avropa ölkələrinin hamısında benefisiarların açıqlanması yaxın illərdə təmin olunacaq. 21-ci illə qədər hamısı təmin olunur. Britaniyada bugün açıqdır, misal üçün. Müəyyən faiz sahiblikdən yuxarı artıq məlumdur ki, filan şirkətin, filan otelin, filan restoranın, filan nə bilim, fabrikin sahibləri kimlərdir. Və hər kəs, hər bir vətəndaş xüsusi bir açıq reyestr var. Həmin reyestrdə 5 milyondan artıq şirkət artıq öz benefisiarlarını açıqlayıb. Bu proses get-gedə güclənir. Azərbaycanda ölkəmiz də bu prosesdən qıraqda qala bilməyəcək. Ola bilsin ki, bizdə biraz uzandı. 20-ci il yox, çünki standartın tələbinə görə bütün iştirakçı ölkələr 20-ci ilin, yanvarın birindən gələk açıqlasınlar. Bizdə situasiya necədir? Bizdə, misal üçün, neft sənayesində fəaliyyət göstərən bəzi şirkətlərin benefisiarları məlum deyil. Sokarınki məlumdur, dövlətdir. Amma deyək ki, bəzi birgə müəssisələr var, bilmirsən, onlar kimə məxsusdur. Yəni, bir qismi məlumdur, bir qismi məlum deyil. Bax, onlar hamısı yavaş-yavaş açıqlanmalıdır. Və bu proses gedəcək. Azərbaycan bu prosesdən kənarda qala bilməyəcək. Ona görə nə qədər tez biz addımları atarıqsa, bir o qədər yaxşı olar. Və bu gündə mən öncə qeyd etdim, yəni Azərbaycan Hökumət Komissiyasının pozisiyası belədir ki, bu istiqamətdə biz irəliləməliyik. Ona görə də Hökumət Komissiyası Asiya Bankı tərəfindən maliyyələşdirilən xüsusi bir layihəni dəstəkləyir Azərbaycan Hökumət Komissiyası. Biz də bu istiqamətdə əminəm ki, addımlayacaq. İndi bilmirəm, 20-ci il mi olacaq, 21-ci il mi olacaq, 22-də mi bəlkə? Amma bizdə də bütün şirkətlərin, neft şirkətlərinin, deyək ki, digər tikinti şirkətləri, otellər, restoranlar, nə bilim, yüngül sənayədə fəaliyyət göstərən fabriklər və s. hamısının sahibləri açıq olacaq. Bax, bu başdan indi bu verilişimizə baxan varsa hazırlaşmalıdır. Çünki benefisiarların açıqlanması çox mühüm bir məsələdir. Baxın, bizdə bugün
fond birjası niyə inkişaf etməyib? Çox zəif haldadır. Niyə? Çünki şirkətlərin sahibləri bir çox halda rəsmi məlum deyil. Yəni, misal üçün, biz bilirik ki, hə, filan tükanın deyək ki, sahibi filan kəsdir. Filan neft şirkətinin arxasında filan kəsdir. Bilir onu. Və balaca ölkəyik, məlumat. Amma rəsmi bu məlumatlar açıqlanmır. Rəsmi açıqlanmaması da fond birjasının qarşısında onlar üçün qapıların bağlı olması deməkdir. Çünki gələ mütləq, niyə mütləq? İstənilən investor, potensial investor, bax biz, üçümüz, bizim kimi də digər vətəndaşlar, hansı halda gedib bu və ya digər şirkətin səhmini alarıq? O halda ki, bilək ki, bu şirkətin arxasında kimlər var, düzdür mü? Bax, keçən il Sokarın istiqrazları satışa çıxarıldı, elədim bircada. Hamıya aydın idi ki, bu Sokarın arxasında dövlət var. Amma hər hansı bir şirkətin arxasında əgər sahib bilinmirsə, o şirkətin nə istiqrazını, nə səhmini həvəslə alan olmayacaq. Bu şirkətlər bunu bilməlidir. Və ya deyək, bu və ya digər şirkətin arxasında olan adam aşkar deyilsə, deməli o kimdir? Vergidən qaçandır. Bax, bu vergidən qaçma da aşkarlıq nəticəsində demək, bu problem də aradan qaldırılacaq. Azərbaycanda investorların şirkətlərə eytimadı, inamı artacaq. Bunlar hamısı çox imici artacaq, vətəndaşlar daha deyək ki, yaxşı münasibətdə olacaqlar. Bunlar hamısı çox mühüm amillərdir ki, həm şirkətlər maraqlıdır, həm də dövlət maraqlıdır. Bəzi adamlar maraqlı deyil, o gizlənən adamlar. Amma onların dışında, onlardan xaric, həm dövlət maraqlıdır bu aşkarlamada, həm də bütün sadə vətəndaşlar. Elədir. Mən istəyirəm, Azər bəy, Azərbaycan reallığında benefisiyar sahibi hüququnu standartmazlıqdan tətbiq et. Nə dərəcə real görürsən? Əlbəttə, burada Sabit bəy qeyd elədi, maraqlı olmayan şəxslər var. Bu baxımdan siz fikirləriniz maraqlılardır. Bu Azərbaycanda bunun gerçəkləşməsindən bağlı. Təbii ki, bugünkü Azərbaycanın bir reallıqları var. Bu reallıqlar da ondan ibarətdir ki, Azərbaycanda hələ ümumiyyətlə biznes özü tam şəffaf deyil. Yəni, təsəvvür edin ki, biz hələ də, məsələn, öz özündə yəqin ki, biz bilməmiş deyik, bu ölkədə milyonerlər də var, milyarderlər də, elə deyilmi? Ancaq hələ biz, nə bilim, o cür beynəlxalq, məsələn, elə Forbes-in, o, belə deyək ki, qiymətləndirməsində zətdə və Azərbaycanda o milyonerlərin, milyarderlərin rəsmən kim olduğunu bilmirik. Və bu cür də Azərbaycanda, məsələn, ən böyük vergi ödəyicilərin açıqlanması belə yoxdur, düzmü? Bütün bunlar şərtdir, məsələn, bunlar hamısı, həm də biznes bütün elementlərdir. İkinci bir tərəfdən Azərbaycan davamlı olaraq belə deyək ki, korrupsiya həssaslıq indeksində pis yerlərdən birinədir. Onun da elə səbəblər ondan ibarətdir ki, dövlət idarə etməsində korrupsiya böyükdür. Baxmayaraq qanunlar dövlət qulluğunda çalışanlara bizneslə məşğul olmaq qadağan edir. Hamı bilirik ki, ayrı-ayrı biznes sahələri bu oliqarx məmurların nəzarət altındadır. Belə bir vəziyyətdə təbii ki, həqiqətən də benefisiar sahibinin açıqlanmasında ciddi problemlər olur. Məsələn, elə Sabit müəllim bayaq qeyd elədi, Azərbaycanda hazırda 17 fəaliyyətdə olan saziş var. Biz onlarda yalnız bir neçəsində iştirak edən iri beynəlxalq şirkətlərinin və dövlət neşirkətinin benefisiar haqqında məlumatımız var. Dövlət neşirkətinin özünün çox sayda törəmə məsələləri var, biz orada benefisiarların kimi olduğunu bilmirik. Yəni, bu məlumatların açıqlanmasında indiyəcə qədər ucan təcrübəsi özü olmayıb və bayaq saat namda qeydirilir, tərtə qanunvericilikdə bunun açıqlanmasına bağlı məhdudiyyət də var. Yəni, bu baxımda benefisiarların açıqlanması siyasi iradədən irəli gələn bir prosesdir. Qanunvericilikdə dəyişilən olması tələb edən bir prosesdir. İndi hər halda Azərbaycan Hökumət Komissiyası bu istiqamətdə prosesi start veribsə, bu yəqin ki, kifayət edər siyasi iradiyyənə razılaşdırılır. Belə deyil mi? Siyasi iradiyyənə razılaşdırılsa, bu istiqamətdə müəyyən adımların atılması gözlənilməndir. Və
Və burada da qanunvericilikdə olan məsələlər var. Məsələn, qanunvericilikdə burada söhbət yalnız benefisiarların açıqlanması ilə bağlı qanunvericilikdə dəyişmə olmasını nəzərdə tutmur. Eyni zamanda çox vacib elementlər var. Məsələn, siyasi baxımdan həssas vəzifələrin müəyyən olunması və yaxud benefisiar sahiblik zamanı neçə faiz səhmə malik olma həddindən yuxarı açıqlanır. Bütün bunlar müzakirə olunacaq, razılaşdırılacaq və gələcəkdə açıqlanması zəruri olan bir prosesdir. O baxımdan, bu günkü reallıqlardan baxanda, həqiqətən də Sabri mən bayaq qeyd elədi ki, ola bilsin ki, Azərbaycana bu 2020-ci ildə olmasın, biraz ləngisin. Ancaq, hətta mən belə deyərdim, bu günkü reallıqlardan baxanda bu benefisiar sahibinin açıqlanması Azərbaycan üçün doğrudan da çox mürəkkəb və ziddiyyətli görünür. Ancaq dünyada gedən bu proses elə bir prosesdir ki, biz bundan geri qala, yəni, biz onsuz da sənaye inkişafından geri qalırıq, dünya inkişafından geri qalırıq, elm inkişafından geri qalırıq, texnoloji inkişafından geri qalırıq. Bu cür institusional inkişaflarda da biz çox geri qalsa, bu bizim ölkəmiz üçün çox böyük mənfi nəticələr gətirə bilər. Biz bugünkü dünya inkişafı tendensiyalarına qoşulmaq istəyiriksə, biz bu proseslərə qoşulmalıyıq. Reallıqlar bir tərəfdən, mövcud reallıqlar bunun nə qədər çətin olduğunu göstərirsə, eyni zamanda beynəlxalq proses, baş verən proseslər də ölkəni qaçılmaz olaraq bu istiqamətə qoşulmasını vadar edən bir məsələdir. Mən hər ikinizə təşəkkür edirəm dəvətinizi qəbul edib gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, siz Jurnal Təşəbbüslərinin Təşviqi İctimai Birliyinin Azərbaycan Respublikasının prezidenti yanında Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının maliyyə dəstəyi ilə həyata keçirilən hasil sənayesində şəffaflıq proseslərinin sosial mediada təbliği layihə çərçivəsində tildə debata baxdınız. Çox sağ olun, gələn görüşlərə dək.